Neftçi Misli Premier Ligasının 25-ci turunda Qarabağla üz-üzə gəlib. Neftçi arenada başlayan qarşılaşma qonaqların 4-1 hesablı qələbəsi ilə yekunlaşıb. Qarabağın heyətində Toral Bayramov dubl edib. Nərman Axınzadə və Leandro Andrade isə hərəyə bir gol vurublar. Neftçinin yeganə qolunu Filip Azoviç vurub. Görüş başa çatdıqdan sonra komandamızın baş məşqçisi Miodrag Bojović əvvəlcə oyun haqqında fikirlərini bildirib, daha sonra jurnalistlərin suallarını cavablandırıb. Good to see, and first half we did it good. Məncə yaxşı oyun idi, birinci time yaxşı keçirdi, keyfiyyətli oyun idi. Second time we received two goals after our big mistakes. İkinci time'da ise iki böyük səhv ucbatından iki gol bıraxdıq. And when you are making this kind of mistake against Qarabağ, they are punishing you. Və bu cür səhvləri Qarabağ kimi komandasına qarşı edəndə onlar sənə cəzalandıracaq. After that we try to accumulate to we make everything good. Ondan sonra yani bərabərləşdirmək üçün əlimizdən gələn hər şeyi etdik ki, gol vuraq. But on the end we received two goals after our corners. Amma sonra künc zərbələrdən sonra nəticə etibarilə əksini aldıq və gol bıraxdıq. The result is 4-1, but I don't think so that the result is how to say yes, I don't think so that we deserve to lose 4-1. Okay, maybe to lose maybe, but 4-1 not. Nəticə 4-1-di, amma inanmıram ki bu ədalətli bir nəticədir. Yəni uduza bilərdik, amma yəni 2-1 ola bilər, amma 4-1-ə layiq deyildik. Asan könüllüləri 4 saylı Bakı Asan Xidmət Mərkəzinin təşəbbüsü ilə Neftçi Futbol Mərkəzində komandamızın üzvləri ilə görüşüblər. Onlar futbolçularla şəkil çəkdirib söhbət etdikdən sonra məşq prosesini izləyiblər. Neftçi Gənclər Liqasının 24-cü turunda Qarabağ kollektivini qəbul edib. Neftçi Futbol Mərkəzində baş tutan maçın 39-cu dəqiqəsində hesabı rəqib futbolçu Ayxan Quliyev açıb. Komandalar fasiləyə köhlən atların minimal hesablı üstünlüyü ilə yollanıblar. Fasilədən sonra 70-ci dəqiqədə Qarabağın qapıçısı Teymur Həsənov qırmızı vərəqə ilə cəzalandırılaraq meydanı tərk edib. Bu vəziyyəti yaxşı dəyərləndirən hücumçumuz Enar Ağalarov isə 2 dəqiqə sonra hesabı bərabərləşdirməyi bacarıb. O sadəcə bununla kifayətlənməyib, 79-cu dəqiqədə dubl edərək Ağqaralara qələbə qazandırıb. Qarşılaşma Neftçinin 2-1 hesablı qalibiyyəti ilə yekunlaşıb. Neftçinin 11 və 12 yaşlardan ibarət komandaları Qətərin paytaxtı Dohaya yola düşüb. Ağqaralar Asiyanın ən böyük futbol akademiyalarından olan Aspire-da təcrübə toplayacaqlar. Kollektivlərimiz martın 4-dən 7-sinə dək hər gün Aspire-dan olan həmyaşlıları ilə yoldaşlıq oyunları keçirəcəklər. Qeyd edək ki, Neftçi martın 8-də Bakıya qayıdacaq. Neftçi Peşəkar Futbol Klubunun təşkilatçılığı ilə Neftçi Azarkeşləri arasında keçirilən Tribuna Kuboku davam edir. 8 komandanın iştirak etdiyi mini futbol turnirinin qrup oyunlarında artıq 2-ci tur başa çatıb. Qrup oyunlarından sonra yarım final və final maçları keçiriləcək. Yarışa Novruz bayramı ərəfəsində yekun vurulacaq. Neftçiyə təşəkkür edirik bu turniri yaratdığı üçün. Yaxşı vaxt keçiririk bir yerdə, biraz istirahat kimi də çıxır. Ağır gərgin işdən sonra həftə sonları belə turnirdə işləmək yaxşı gəlir. Təşəkkür edirəm Neftçiyə. Turnirimiz 8 komandadan iştirak ilə keçirilir. Deməli, bu turnirin təşkilatçılığı artıq 4-cü ildir təşkil edirik. Bu il klubumuzun dəstəyini eləmişik. Bir ilk dəfədir. Ümid edirəm ki, inşallah ənənəvi hal alacaqdır. Çox ciddi şəkildə rəqabət var. Həqiqətən, yəni gözlənilənlər kimi deyil ki, kimsə cavandır, zəifdir filan, onlar çox ciddi şəkildə oynayırlar uşaqlar. Şəxsən mən fəxr elədim bu çempionatda bu uşaqların belə həvəslə iştirakından.